Mahmud Qurbanov gözəl ötürmə, Samir Əliyev sürətlə yerə ötürməsi dəqiq olmur. Azərbaycan Milli Olimpiya Komitəsinin prezidenti millət vəkili İlham Əliyev də bugünkü görüşü Respublika stadionunda izləyir. Kamal Quliyev, Emin Quliyev topu bir qədər geri ötürür. Rəşad Sadıqov. Mahmud Qurbanov. Emin Quliyev bizə gol sevinci bəxş edə bilərdi. Emin Quliyev. Gözəl zərbə idi. O qapçı Buffon'un irəli çıxdığını görərək topu onun başı üzərindən qapıya tərəf vurur. Lakin zərbəsi bir qədər dəqiq olmur. Təkrar izləyirsiniz. Az qal Azərbaycan futbolçuları hesaba çıxardılar. Bir daha bu təkrar izləyirsiniz. Emin Quliyevin zərbəsi bir qədər dəqiq olmadı. Kramarenko komandamızı qoldan xilas edir. Epizodun təkrarını izləyirsiniz. Qurban Qurbanov topu sol cinaha ötürür. Bu cinahda isə Samir Əliyev irəliyir. Samir Əliyev gördüyünüz kimi məharətlə komandaların müdafiəsini keçməyə çalışır. Top yenidən Azərbaycan futbolçularında qalır. Emin Ağayev topu İtalyanların cərimə məhəlləsinə ötürür. Qurban Qurban Qurbanov yenə gözəl oynayır. Sürətlə əksuzma kəsmə olar. Mahmud Qurbanov topu sol cinaha ötürür. Samir Əliyev gözəl oynasa da Qibyacı özünü yetirir və topu bir qədər geriyə qapçı Buffona ötürür. Emin Ağayev. Bu episodlarda diqqətli oynamaq lazımdır. Tomazi topu ələ keçirir. Və indi hakim bildirir ki, top Azərbaycan seçmə komandasının qapısına vurulur. Azərbaycan müdafiəçiləri bu episodda kobud səhvə yol verirlər. Emin Ağayev sol cinahda topu itirir. Tomazi topu qəbul edir. Sürətlə sağ cinahla irəliyir və topu cərimə meydançasına ötürür. Komandamızın kapitanı Tərlan Əhmədov topu qapımıza vurur.